Rüya. Sağ ol Rüya. Her zaman bizimle sen. Oyunu idare eden hakimler brigadasının üzvleriyle tanış olun. Please welcome the officials for this match. Birinci hakim, beynelxalq dereceli hakim Konstantin Selim. The first referee, international referee Selim Konstantin. İkinci hakim, Murat Abdurrahmanzade. Murat Abdurrahmanov ikinci hakimdi, Konstantin Selim. Birinci referidir və yan xətt hakimləri Rüstəm Cəfərov, Fikrət Axundov, Ruhid Həllov, Samir Nəbiyev. Komandalar meydançaya dəvət edilirlər. İlk olaraq Azəri komandası dəvət edilir. Acına Bayramova komandanın kaptanıdır. Kingdon, Edison Kingdon. Növbəti voleybolçu Jessica To Arnett, Strashimira Filipova 17, mənələ gəlir ki, bu seriyanın ən yaşlarından biridir. Strashimira Filipova blokdakı oyunu ilə playoff mərhələsinin, Sara Tomkom 18 və Fatih Duke 19, Libero Valeriya Məhmədova, baş məhsi Bülent Qaslı oğlu. Telekom komandası Yelizaveta Səmədova, 7 Gabriela Koyeva, Bulgaristan voleybolçusu, 8 Maria Filipova libero, o da Bulgaristanlıdır. Ana Yulian Piriyeva komandan kaptanıdır, 10 Ksenia Ivanoviç, 12 nömrəli voleybolçu Lucia Mukhlusteynova komandanın oyun qurucusudur və oyunun Libero'nun altı çəkdik sizinlə birlikdə. Soran Qayıslı komandanın baş meclisi Vakif Əliyev görüşün komissarı da nümayəndəsidir. Və beləliklə oyuna başlamaq üçün artıq hər şey hazırdır, başlamaq olar. 2-0 ümumilikdə Azərrel öndədir. Bir ilk görüşdə 3-1, ikinci oyunda da 3 hesabı ilə qələbə qazanıb Azərrel komandası. Tiebreakdə qələbə qazandı son görüşdə Azərrel voleybolçuları. Beləliklə başlamaq olar, artıq icazə veriləcək indi. Servisi də Telekom voleybolçuları yerinə yetirirlər. Və ilk olaraq Alyona Həsənova servisi yerinə yetirir. Yox, İvanoviç idi servisi yerinə yetirən. Növbəti hücum vurmalı indi Azərrel. Filipova yenə də özə məxsus tərzdə çarpaz bir hücum. 1-0 öndədir. Servisi yerinə yetirildi. Cüyub yaxşı oynayır arxı xəttə. Kingdon zərbəsi dəqiqdir. 2-0. Strashimira servisi. Filipova qəbul etdi. Ana Yulian. Çatmırlar topa. 1-2 oldu hesab. Telekom fərqi azaldır və ilk halını qazanır. Alyona Həsənova, Adina Bayramova, Tomkom, Tomarnet dəqiq zərbə indirdi, 3-1. Bir mərkəzdən hücumlar, birinci templi hücumların qarşısını ala bilmirdi ötən oyunda. Telekom bu dəfə də ələli görür ki, belədir. Nutsara Tomkom servisi yerinə edirdi.
Elizabeth Səmədova üstünə. Səmədova öz zərbə endirir və blok dəqiq oynayır 4-1. Səmədova üstünə göndərilir top. Anan aşırma zərbəsi keçmir. Hacina mərkəzdən zərbəsi out. 2-4 oldu hesab. Tomkom. Cüyüku çıxartdı zərbə mövqeyinə. Dəyiqdir Cüyükun zərbəsi 5-2. Fərq yenidən 3-ə bərabərdir. Altı getdi top, daha bir xal. 6-2, 4 xallıq fərq var. Kingdon topu oyuna daxil etməlidir. Səmədovanın üstünə. Filipova, Səmədova blok yaxşı oynadı, ancaq orada Muqlusenevada doğru bildi. Vəziyyəti doğru oxudu. Ana zərbəsi Valeriya Məhmədova çıxır top. 3-6. Səmədova. Kingdon üstünə, Tomkom, Adina zərbəsi, yox, hakim bildirir ki, top blokdan kənara çıxıb. Kingdon Toarnet servisi yerinə yetirəcək. Səmədova, out, daha bir xal qazanır, 8-3. İlk tərkif fasilə bitdi. 8-3 Azərəylin üstünlüyü var. Toarnetin servisi. Blok yaxşı oynayır. Zərbənin qarşısını aldı Tomkom. Və burada Gabriela Koyeva öz əmiyyəlisi Filipovadan daha güclü çıxdı. Topu rəqib zonaya göndərə bilir. 4-8. Servisi de özü yerine yetecek Gabriela Koyeva. Hacina Bayramova, Tomkom. Hacina zərbəsi dəyə gidiyor. 9-4. Cuk. Səmədova. Mılıçdeynova, İvanoviç aşırma zərbə dəqiqə alınır. 5-9. Müzik
Steynova. Adina üstüne Tonkom. Burada Strashimira. Topu rəqib zonaya göndərə bildi. Orada mərkəzdə heç kim qalmamışdı. 15 oldu hesab. Adina servisi Filipova. Ana zərbəsi dəyibdir. 6-10. Adina Bayramova, Tomkom, Strashimira. Zərbə ilə də yaxşı alınmır, ancaq faul qazanır Azərbaycan. Filipova topu oyuna daxil edəcək. Filipova birinci templi hücum, bu dəfə telekomdan dəyiqdir. Adina Bayramova xilas edə bilmədi. 7-11. Out. Servis dəyiq yerinə yetirilmir. Aliona Əsənova idi bu. 12-7. Tomkom. Səmədova. Ana zərbəsi dəyiqdir. Orta diaqonal zərbə. 8-12. 8-12. Adina Bayramova. Tomkom. Hədiyuk tək qalan burada bloka. Qarşı elə də çətinlik çəkmir. 13-8. Hərə öz hücumunda xal qazanır son olaraq. Son 10 zərbəni nəzərə alsaq. Ona görə də bu 5 xal, 4 xallıq fərq eləlik qalır. Səmədova. Özü də zərbə indirir. Alt. Bloqdan kənara getdi. 9-13. Kingdon, Tomkom, Cuk, top oyundadır. Nuşteynova, ana zərbəsi, top meydançadadır. Blok, yaxşı oynayır Adina Bayramova. 14-9. Jessica servisi yerinə yetirəcək. Timeout getirir Zoran Qayıs. 9-14. Hesab. Tovar net servisi yerine edilir. Daha orta getti top. 10-14. Gabriela Koyeva. Adina Bayramova qəbul yaxşı deyil. Toxunuş var tora, bəli. 15-10. Hücum fürsətdən də istifadə etmədi. Aliona Əsənova. Cüb. Filipova.
Və daha bir zərbə. Bu dəfə İvanovicdən orta diaqonal zərbə dəqiqdir. 11-15. Altı geçti topçu yüzü fərqlər Mıqlıçda yalan servisindən sonra. Texniki timeout 16-11. It's a technical timeout for the first set. Texniki fasıla, ikinci texniki fasıla. Adina Bayramova servisi verildi. Hatırladım ki, bu komandaların ilk iki görüşünde Azerler davet geldi. Bugün de Azerler davet gelirse, biz artık Azerbaycan'ın Adina Bayramova servisi verildi. King de servisi, Filip Olası. Konuştayna var. Aaa, Filiyova çatılır Valeriya Mönlü. 12-16. Yani hala ölümünde fal kazanır. Son 16 fal da artık böyle devam ediyor. Ivanovic'in servisi Valeriy Mehmetov'un üstüne. Tonko. Ziyuk. Ya sırma zarba değdi. 17-12. 17-12. Azerbaycan'da. Skor 17-12. Skor 17-12. Filipova. Səmədovanın zərbəsi dəqiqə alınır. 13-17. Xal. Acina Bayramova üstünə. Konkon. Kom servisi yerine girecek. Səmədovanın zərbəsi dəqiqə alınır. 15-19. Altı getdi top. Səmədovanın servisindən sonra 20-15. Time out. Zoran Gaya.
Avrupa'ya iş götürür. Hürmetli uzman ateşkarları, Allah'ın devam eden Azerbaycan Çiğ Yanadı başa çıkan bir arkadaş. Dört yüzyıl zamanlarımız Azerbaycan Çiğ Yanadı uğrunda mübarek kesin değil ki, Ali Koçlar'ın Azerbaycan Cumhuriyeti'nin bir sürücülerinin en güçlü şirketindedir. Eski şirketlerinde Ali Koçlar'ın Avrupa'nın Üniversitesi'nin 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 Zora gayet ikinci time out'undan istifade etti. Tom Arden servisi yerinde. Böyle yeni fark devam edir. 5 ve 4. 4 fal veya da 5 fal setin əvvəlindən. Ardıcıl 2 fal kazanmak demiyorlar ki mümkün olmayıb. 7-2'dən sonra Tovar Nəd servisi yerine edilecek. Səmədova qəbul normaldır. Ana zərbəsi blok yaxşı oynayır ve nihayet ki Ardıcıl 2 fal kazanmak mümkün oldu. 21-15. Arnet. Yine de Semedova üstüne. Noluş Deynova. Birinci temple hücum. Duke. Kingdon. Filipova. Semedova zərbəsi. Çatmadılar. Yox, çatdılar. Filipova çatıb. Rəqib zonaya göndərir. Daha bir hücum. Arnet əli oynayır. Out. Out. Toxunuş da yoxdur. 16-21. Koyova. Meydançada da top. Servis dəqiq yerinə yetirilir. Eysizliyi Gabriela Koyova'dan. İndi Bülent Karslıoğlu götürür payma aldı. Bitti time out Bülent Kastlı olan ilk time out'ıydı bu. 17-21 de hesap. Koyeva Acina üstüne. Qəbul yine de Üreyacan değil. Öz səhvini özü düzeltmeli. Nuşteynova. Ivanoviç. Blok yaxşı oynayır. Tomko. Filipova. Ve orada da blok əli oynadı. 18-21. Fərqi çeynir. Vakaya meydan çaladı. Kingdon əvəzinə. Koyovan servisi. Yenə də eyni yerə. Bu dəfə alta götür top. 22-18 oldu hesab. Natalya Valentin top oyuna daxil etməlidi. Səmədova qəbul yaxşı deyil. Filipova rəqib zonaya göndərir topu 23-18.
Yəni Səmədova bir setdə qəbulda çoxlu səhvlərə yol verir. Çoxlu səhvlərə yol verir Səmədova. Out servis dəyə yerinə yetirilmədi. Steynova topu oyuna daxil edir. Valeri Məmmədova üstünə. Belə fürsətdə maksimal şəkildə istifadə etmək lazımdır. Telekom isə bunu bacarmır, ancaq Ana Piriyeva dəqiq zərbə indirə bildi. 20-23. Fərq yenidən 3-ə enir. Daha bir xal qazansa, bir qədər də gərginləşdirə bilər oyunu birinci setdə Telekom. Hə, buna imkan verir. Bülent Qaslıoğlu time-out gedir. Steynova servisi yerinə yetirdi. Bu Akayenin üstünə Valentin Adina zərbəsi bloka ilə oynayır. Yox, burada Azərreil voleybolçular da imkan vermədilər. Ivanovic zərbə dəyirdi. 21-23. Steynova. Yenə də eyni yerə, bu dəfə Adina üstünə Filipova. Blok yenə də zərbəni və daha bir xal qazanır Şahan Telekom 22-23. Bir xallıq fərq var. Ustedeman servisi, Buakaye, qəbul normaldır. Filipova top düşdü meydançıda yerə. 24-22 set gol. 24-22. Adina Bayram o yönetici servisi. Səmədova üstünə. Manuşteynova. Ana zərbəsi topu oyundadır. Daha bir hücum. Bu dəfə də ana üstünə. Və bu dəfə yox. Bəli. Son xal qazanılır. 25-22 hesab ilə Azərreil qalib gəldi. İlk setdə 1-0 öndədir. 1-0.
Hazinan Bayramova servisi yerine getirdi. Top oynadı. Aman zerbesi top meydansada yere düşüyor ve 1-0 önde de Azerrail. Lize Semedova. Telefon kavga kazanabildi. Ve serviste sert var 3-1. Straşimir'e Filipova. Kabul'da sef 4-1 oldu hesap. Time out götürür gayet. Time out 4-1 Azeri girer. Filipova topu oyuna daha fazla edecek. Semedova. Oluşteynova. Semedova zerbesi. Değil gidiyor. 2-4. Takma oyuncu olmalı. 5-2. Fergin azalmasına imkan vermiyor Azerbaycan. Değişiklik. Tarapanko meydan çıladı. Servisi de yerine getirdi. Keçit var orada. 6-2 oldu hesap. Daha bir hal. 7-2. Fark artır. Time out. Guys daha bir time out götürür. Gülüş medyaların sahibi Artur İnanılır. Bugün 3. oyuncular Azerbaycan komandasının galibi gelen Batumaksi Azerbaycan'ın ilk yarısından Gülüş medyaların sahibi Второе место. Даже если проиграли, ничего не проиграли. Мы выиграли. Мы успешно все сделали. И давайте успешно. Arasında 7-2 Tom servisi yerine getirir. Koyeva, Nolsteinova,
Səmədovanın zərbəsi Valeriya Məmmədova. Tom Kong. Cuk. Alınmadı zərbəsi. Ancaq 8-ci fal. 8-2. Timeout. Texniki fasilə idi. 8-2. Tom servisi yerinə yetirir. Səmədova. Koyevanın zərbəsi yaxşı alınmır. Kingdom. Səmədova. Daha bir xal qazandı Azəri. Daha bir xal. Doqquz iki. Tom Kong servisi yerinə yetirir. Səmədova. Alınmır zərbə. Hücum daha doğrusu. Tom Kong, Bayramova, Kingdon zərbəsi, A6-a getdi top, 3-9. Səmədova, Azina Bayramova, Cuk zərbə indirir, blok yaxşı oynadı. Yenə də Cuk, altı gedir top. Xal telekomundur, 4-9. Səmədova, Acinanın üstünə yenə də. Cuk top oyundadır. Nuşteynova. Yenə də Ivanoviç. Top yenə də oyundadır, Cuk. İvanoviç bu dəfə aşırma zərbə çatmaq mümkün olmadı. Kingdon, blokdan top meydan sıradı, 5-9. Timeout götürür Bülent Karslıoğlu. Səmədova topu oyuna daxil etməlidir. Atina Bayramova, Tonkov, Toarnet'in zərbəsi alınmır. 6-9. Yenə də Atina
Bayramovan üstüne. King'in zərbəsi dəyirdi bu dəfə. 16 oldu hesab. Servis dəyək yerinə yetirilmədi, 7-10. Cả đêm bận rộn hả? Không, cả ngày. Này nhé, sếp sắp tới. Tâm trạng không vui. Quẳng cả núi giấy tờ, bắt một tiếng phải xong. Trước khi đi họp, phải thuyết trình quan trọng. Sau đó đến phòng tập, ăn tối bên nhà vợ. Yox, yan xətta hakimi bildirir. Yox, baş hakim bildirir ki, xal telekomundur. Bəli, 8-10. Gabriela Koyeva servisi yerinə yetirəcək. Hakim dəyişir fikrini. Və hesab da dəyişir. 11-7. Yan xətt hakimi ilə qərarı razıdır. 11-7 oldu hesab. Toarnet, Filipova. Bloktan top meydançada daha bir falonki etdi. Toarnet. Top meydançada daha bir fal. 13 etdi. Altıya yüksəlir. Filipova. Top oyundadır. Daha bir rəqib zonaya topu göndərməyə çalışır. Filipova. Toarnetdən əl oyun. Mürlüşteynova. Ana zərbəsi. Bloktan kənara getdi. 8-13. Nursteynova, Valeriya Məmmədova, Tomkom, Adina zərbəsi dəyirdi. 14-8. Qəbulda yenə də səhv var. Out, top kənardadır. 15-8, fərq 7-yə yüksəlir. Səmədova. Valeriya Məmmədova, Filipova. Adina zərbəsi blokdan kənara gedir. Daha bir xal. 16-8 və time-out. Go! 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 Go!
Tekniki fasıyla bitti. 16-8. Azarel'in böyle üstünlüğü var. Semedova. Aman. Aşırma zerbesi. Valeri Mehmedova çattı. Acına Bayramova. Ve Cüyük'ten top kenara gelir. 9-16. Seni Ivanovic servisi yerine yetirecek. Valeri Mehmedova, Tomkom. Adina zerbesi. Ava bir hücum. 17-9. Adina servisi yerine yetirmeli. Out. Cüzü de olsa. Fegde. Kenara gelir. 10-17. Kingdon. Tomcom. Out. Tokmuş yoktu. Hal. Telekomundu. 11-17. Valeri Mehmedova, Tomkom, Kingdom, Beyaz Aliyeva, Valeri Mehmedova ayağı oynayır arkada. Top yine de oynadı, yine de Valeri Mehmedova burada kalkıştama lazımdı. Ana, nihayet gireyim zonaya gönderebildiler topu bir kadar. Anlaşmazlık ve blokta ayağı oyun, Semedova ile Koyeva'dan. 12-17. Tomkom, Cuyuk, Valeri Mehmedova, Filipova, yine de Elonir Beyazeliyeva, Semedova'nın zerbesi, top meydançada da yere düşüyor, bəli, top meydançada yere düşüyor, 18-12. Strashimira topu oynadı aklına. Azeri 15 yaşın mübarek Azerbaycanlılar. Rəqib zonaya keçid var Tovarnet'ten. 13-18. 2000-ci ildən bəri Azərbaycan bizi öz xüsusiyyələri sevindirir. Ana Piriyeva, Adina Bayramova. Tomkom, Tovarnet, əla bir hücum yenə də birinci templə. Blok yerini tutmamış, zərbə indirilir. 19-13. Tomkom servisləri hər zaman təhlükəli olub rəqib üçün. Beyaz Əliyeva qəbul etdi. Ana zərbəsi. Dört on dokuz. Semedova. Kabul yaxşı deyil. Ve top düştü yere. 15-19. Fərq 4-ə inir. Semedova servisi yerine girecek. Yine de Acina üstüne. Daha bir hal 16-19. Time out götürüp Bülent Karslıoğlu.
Semedo hava servisi yerine getirir. Yine de ardına bayram vasfüren. Diouf bloktan alta gelir. 20-16. Semedova. Hala bir oyun aşırma zərbə. Eləmə qüvvətində izlər. Bana bu baxmayla xalq edilmanın üçün oldu 17-20. Koyova top oyuna daxil edilir. Valeriya Məmmədovanın üstünə. Tomkov. Duke top oyundadır. Səmədova yaxşı oynadı. Mıxışdeynova. Ana zərbəsi. Və daha bir zərbə. Dəqiq alınır. 18-20. Koyova. Fərqi yenib. Bu dəfə Buakayın üstünə və burada Mıxılçdeynova ilə heç kimə götürmə etmədi. 19-20 etdi hesabı. Koyava bu dəfə də Buakayın üstünə çətinliyi də olsa alındı burada. Topu rəqib zonaya göndərmək. Topu oyundadır. Tələsmək lazım deyil. Ana zərbəsi dəqiq alınır. 20-20. Hesab bərabərdir. Telekom nəhayət ki, ilk dəfədir ki, çatdı. Koyava. Bu dəfə Adinan üstünə. Adinan zərbəsi və top burada Koyevadan elə kənara gedib. 21-20 yenidən öndə daha zərbəyil. Tornet. Onun da servisləri çox təhlükəli alınır. Mıxışdeynova. İvanov üçün zərbəsi. Tornet. Diuk top oyundadır. Adina Bayramova zərbə dəqiq alındı. 22-20. Yenidən 2 xallıq fərq. Çətinliyi ilə çatmışdı Telekom. Lakin ardıcıl 2 xal. İvanoviç fürsəti əldən verdi. Alta gedir top. 21-22 oldu hesab. Mıxılçdeynova. Servisi o yerinə yetirir. Buakayın üstünə. Adina zərbəsi bloktan alta getdi. 23-21. Dəyişikliyi edilir. Duke'la Tomkom kənarda da Valentin'lə Hüseyin Epaçdan qoyuldu. Seksir şirkətini almış işləri hədiyə edilir. Azərbaycan Valibol Çəmpiyonuna dəstək olan Seksir şirkətinə öz minnətdarlığımızı bildiririk. Natalya Valentin. Burs olsun dərsdə bu keçilər. Filipova. Out, salınma, yox. Toxunuş var hakim mümkününcə. Və
22-23. Ivanović servisini yerine getirecek. Ksenia Ivanović. Valeri Mehmedova galiba yaxşı değil. Meydan çabalı top. Ona kimi ikinci 24-22. Hacina Bayramova. Filipova. Noluşteynova. Ana zərbəsi. Yox, fal hələ Telekomundur. 23-24. Petrovic servisi yerine yetecek. Out, top kağıda getirdik. 0-25-23 hesabıyla qələbə kazanır bu dəfə Azərbaycan. 2-0, 25-22 ve 25-23. Çempiyonatın son seti olabilir. Ölkə çempiyonatının 2-0 ümumi hesabda 2-0 da bugünkü karşılaşmada önündə Azərbaycan ve çempiyonluqdan cəmi bir set ayırır bu komandana. Top meydançadadır. 1-0 Telekom önə keçir. Sprende de servis yerine getirilir. Hatina Bayramova üstüne Tonkom. Kingdon zərbəsi dəqiq alındı. 1-1 hesab bərabərdir.
Filipova top oyuna dahil edecek. Müştein ama birinci temple hücum. Top oyunda kaldı. Ela çıxır vəziyyətdən. Filipova. Anan zərbəsi. Duke. Tomcom. Çatırlar yenə də topa. Daha bir hücum. Bu dəfə də Anan. Blok yaxşı oynayır. Filipova. Kingdon zərbəsi. Blokdan dönür. Duke aşırma zərbə çatdı Filipova və orada Səmədova xilas edə bilmir. İki bir. Azərbaycan öndədir. Filipova servisi yerine getirecek. Şey qaydasında da artıq oyun davam etdirmək olar. Strashimira servisi yerinə yetirdi. Filipova çatma mümkün olmadı. 3-1 oldu hesab. Daha bir xal. Digər Filipova qəbul edir. Ana zərbəsi, daha bir xal blokda əla oynayır To Arnett Lekindən. 4-1. Time out. Strashimira servisi yerine yetirecek. Az qala düşəcəkdir rəqib zonada top. Ana zərbəsi toxunuş da var Cüqdan. 2-4 oldu hesab. Petrovic, Kingdom, Hal Telekom'undu çünkü burada Tomcom düzgün oynamamıştı. 3-4. Petrovic, yine de yeni yere, out gösterir Hakim, 5-3. Səmədova öz zərbə indirir, top düşüb, deyib artıq yerə. Dörd, beş. Ana Piriyeva. Altı, dörd oldu hesab.
5-6 gergin dövmesine imkan vermiyor. Telefon voleybolculara. Semedova, Adina Bayramova, Cuk, Filipova'dan kenara gelir. 7-5. Jessica Tornet topu oyuna dahil edecek. Semedova. Çetin'in yeri olsa hücum kurban mümkün oldu. Koyeva'nın serbesti değildi. 6-7. Koyeva. Out. Ardızı 2-3-2 ser. Telekom'da servislerde 8-6. Bitti timeout, texniki fasilə. Kseniya Pozniak servisi yerinə yetirir. Filipova. Birinci tepli hücum. Bloktan dönən topa çatmaq mümkün olmadı. 7-8. Adina Bayramova. Strašimira zərbəsinin qarşısını blok alır. Tomkom yenə də Strašimira. Bu dəfə zərbə dəqiq alındı. 9-7. Bloka dəymədi. Adina Bayramova. Filipova. Nolsteynova. Top düşür meydançada yere. İstikameti de değişti. Bloktan 8-9. Ivanovic. Adina üstüne. Tomko. Filipova. Top oyundadır. Adiliyeva. Valeriya Mehmedova. Tomkom yine de Filipova'ya. Yine de top oyunda. Bu defa diğer semte. Zerbe değdi Kingdom'dan. 18. Beyaz Ali önünden çatılıyor. İvanovic'in yerine Strašimira. Semedova kabul etti. Aşırma zərbe Kingdom. Daha bir hal. Adina Bayramova 11-8. Zəliyeva. Səhvan zərbəsi yenə də blok yaxşı oynayır. Kingdom və bu dəfə də blokdan top önə
Telekom'un meydan sahasında yarıştı. 12-8. Time out. Gürdağ'ın esasında şampiyonları ki, Aliyevon Azerbaycan şampiyonatı, Respublikamızın en güçlü şampiyonatıdır. Ve bu şampiyonatın keşfini kazandığında, Hadi Tafsiri tribunada ben birini görürüm. Azerbaycan Demir Yolları, Kapalı Sehimdar Cemiyeti'nin reisi, Milletvekili Cavit Kurbanoğlu. Hoş geldiniz. Termahattan sonra Telekom halka tanır. 9-12. Tergiç'e indirir. Petrovic servisi yerine getirecek. Bu yeri yaptı değil ancak Tonkon güzel ötürmeyi de bildi. 13-9. Tonkon. Filipova. Beyaz Aliyeva. Səmədovanın zərbəsi, blokda əl oyun, daha bir xal. 14-9. 5 xal oldu fərq. Al, yox. Meydança top, daha bir xal qazanır. 15-9, 6-ya yüksəldi fərq. Filipova Aman zərbəsi 16-cı xal time out Azərbaycan Respublikasının prezidenti Milyar Komitəsinin prezidenti İlham Əliyev adlarının mühmançılara və Biz bu Bitti time out. Tonkom servisi yerine getirecek. Filipova. Kabul normaldı. Sena dolan zərbəsi ve 10-16 oldu hesap. Azina Bayramova. Kabulda səhv var. Filipova. Sena davan zərbəsi bloktan kənara gedir. 11-16. Yerlərindədir. Üç rəngli bayraqlar əllərindədir. Azərli, Azərli dillərindədir. Bakının Azərli komandasıdır bu. Sağ olun. On yetti on bir.
Kingdom topu oyuna dahil eder. Filipova. Nurşteynova. Ana anasırma zərbəsi keçmir. Valeriya Məmmədova. Adina zərbəsi alta getdi. Toxunuş da yoxdur. 12-17. Bu neçə gün ərzində tribunaları doldurmuş azərkeşlərin də necə zəminlərini alırdı. Bizim ilman yarışlarının bəzəyi sizsiniz. Gəli, manqanınızda dəstək. Səmədova, Adina üstünə qəbul əladı Konkon. Pajnakın zərbəsi dəqiqə alındı. 18-12. 18-12. 6 xalı təqiq ərpa edir. Qalar nət servisi yerini etirəcək. Jessica servisi Filipova. Austeynova. Səmədova. Konkon. Pajnak bir dəfə alınmadı zərbəsi. Adina top meydançada yerə düşür. Daha bir xal 19-12. 19-12. 7-yə yüksəldi fərq. Əziz sabırçılar. Azərli irəlidədir. Gələcəyi çox yaxındır. Nəzərinizə çatdırır ki, bu hissədə də Azərli qalib gəlsə, oyundan dərman sonra Filipova. Azərbaycan çempionatının Qal yenə də Azər edir, çünki kara gedir top. 21-22 daha doğrusu. Hazırlaşın. Komandalara qızıl medallar, gümüş medallar və bürünc medallar təqdim olunacaq. Toarnet. Biriniz kimi artıq bürünc medalların sahibi məlumdur, otomatik. Bir dişlə qədər Səmədov üstünə. İvanoviç, bloktan dönür top. Toarnet. Pajnak. Ve top meydançada yere düştü. 13-20. Koyeva. Adina Bayramova, Tomkov, Pajnakın zərbəsi bu dəfə dəqiqdir. 21-13. Səkkiz oldu fərq. Top oyundadır. Daha bir xal qazanma imkanı var. Konkom, Azina. Və toxunuş oldu burada blokda. 22-13. Fərq 9 olur. Cəmi 3 top hazırdır. 3 xal. 3 xal ayırır. Qələbədə. Gözləyək gələk nə olacaq? Ksenia Pajnak, Filipova, Nuşteynova. İvanoviç, zərbə dəqiqdir, 14-22. Nurşteynova, Adina Bayramova. Düzgün yerə göndərilməli top. Out, toxunuş yoxdur. 15-22. 15-22. Time out. Son time outdur bəlkə də çempionatda. Yapıştırın hepsini.
belki de son timeout'u izlediysinle Valeri Mehmetova. Tomkom, Filipova 23-15. 2 fal ayrı Azerili galibeden çempiyonatta. Bayramova, Filipova kabul yaxı deyil. Ana Piriyeva, Tomkom, Kingdon zərbəsi dəyildi. 24-15, set ball, match ball və bir də çempion ball adlandırma var. Hesabı ilə qələbə qazanmağa yaxındır. 16-24. Mükafatlandırma mərasimi bir neçə dəqiqədən sonra başlayacaq. Hər sizə məsələşlər qayç edin. Sona qədər bizimlə qalın. Azərbaycan çempionatının davetlərini bir yerdə təbrik edək. Mən də müsəlkət sifadəni bu iki gün ərzində İvanoviç, Acina Bayramova qəbul yaxşı. Kingdon zərbəsi, blok 17-24. Öz minnət adını bildirirəm. Acina Bayramova kənardadır. Vakaya oyundadır. Ivanoviç out və bununla da çempion bitir. Ivanoviçin servisdə səhvi və Azəri ölkə çempionu. 2015 2016-cı il Fərlər Böyüsünün çempionu Azərreil komandası olur. Azərbaycan dəmir yolları. Azərbaycan dəmir yolları təbrikləyir. Təşkilatın rəhbəri Cavid Qurban Açılıqları. Bu çempionun vasitəsilə təbrik edir. İndi isə biz Azərbaycandan Çempionlar Liqasından xoş xəbərlər gözləyirik. Qələbələrə doğru irəli. Qələbələr bizə çox yaraşır. Qələbələr Azərbaycandan ilə. Bir Vana Buaka, 2 Xeni Pajniak, 4 Neli Sabişvili, 5 Kapitan Azina Bayramova, 9 Madison Kingdon, 11 Jessica Toarnet, 12 Valeria Mehmetova, 14 Natalia Valentin, 15 Anastasia Muzika, 17 Strashimira Filipova, 18 Nutsara Tomkom, 19 Fatih Diouf, başməhçi Bülent Karslıoğlu, köməkçi məhçilər Famil Ağayev, Emin Əbilov, fizioterapev Natalia Litovçinka və həkim Aynurə Qafarova. Bax, bu voleybolçular çempionatı qələbə ilə bitirirlər. Ölkə çempionu adını qazanırlar. Ölkəmizi gələn Çempionlar Liqasında təmsil edəcəklər. Ümid edirik ki, orada da özlərini yaxşı tərəfdən göstəriləcəklər. Çox yaxşı oynayacaqlar. Və indi mükafatlandırma mərasimi üçün hazırlıq gedir. Bir qədər sonra ölkə çempionatının mükafatçıları tərtib ediləcəklər. Lokomotiv üçüncü yer, ikinci yer Telekom və birinci yer Azərreil.
4 yıldır sabırla beklediler Türkiye'de. Sırf şampiyon olmam için ve ben çok inanmıştım. Onlar da bana inandılar. Öncelikle bu şampiyonluğu onlara hediye ediyorum. Çünkü çok büyük fedakarlıklarla beni burada buraya gönderdiler. Onun dışında yine oyuncularımı kutluyorum. 5 aydır 6 aydır yaklaşık 6 kişiyle mücadele ediyoruz. Oyuncu değiştirme hakkımız olmadan bu duruma geldik ve bunun için de çok mutluyum. Çok güzel bir karakter ortaya koyduk. Emeğin karşılığını aldık. Onun için de ayrıca bir mutluyum. Beni buraya şampiyon yapmam için getirdiler. Evet, Avrupa'da istediğimiz hedefe ulaşamadık ama dediğim gibi biz çok uzun zamandır eksik oynuyoruz. Eksik kadroyla mucize becermek imkansızdır ama imkansızı ligde başardık. Buraya gelme sebebim şampiyonluktu. Ben söz vermiştim. Onun için bu sözümüzü de yerine getirdiğimiz için ayrıca mutluyum. Ne mutlu ki yine bir Türk çocuğu burada bir şampiyonluk yaşadı. Onun için ayrıca mutluyum. Gerçekten çok ihtiyacımız vardı bu şampiyonluğa. Özellikle Azeri'nin yıllarda çok büyük yatırımları vardı. İnşallah bundan sonra her önünü açarız. Çünkü gerçekten gördüğünüz gibi çok güzel bir grubumuz var. Çok güzel fanatiklerimiz var. Voleybol, kadın, erkek, çoluk, çocuk herkesin seyredebileceği bir çok güzel bir spor. Onun için de herkesi salonlara bekliyoruz. Bu coşkuyu hep beraber yaşayalım. Bir takımın fanatları olsunlar. Yani çok güzel takımlarımız var. Bir takımın mutlaka fanatı olsunlar. Onlarla beraber yaşasalar bundan daha güzel bir sosyal aktivite olamaz. Birlikte şampiyonluğun seviyesi hakkında ne diyebilirsiniz? Mevsim nece geçti? Komandalar ve sizin komandanızın? Şunu söyleyebilirim. Lig evet az takımla ama biz seviyeyi hiçbir zaman küçümseyemeyiz. Çünkü Avrupa'nın değil dünyanın en iyi oyuncularının olduğu bir ligde nasıl seviyeyi konuşabiliriz? Ha, takım sayısı az ama kalitesi hiç değişmedi bence. Görüyorsunuz ne kadar zor geçiyor maçlar. Kıran kırana çok büyük mücadelelerle setlerde baş başa gidiyor hep. Yani bu ne demek? Ligin kalitesini gösteriyor. Onun için de bence çok seviyeli ve çok güzel bir ligimiz var. Heyette olan voleybolcuları heyette saklayacaksınız ve yeni heyete oyuncular davet etmek için. Yeni sezon için hiçbir görüşme yapmadık. Benim görevim şampiyonlukla birlikte sona erdi. Yeni sezon için tekrar görüşmemiz gerekiyor. O zaman size bu projeleri söylemem lazım. Çok sağ olun, bir daha tebrik edeyim Bülent Bey. Hürmet tamaşaçılar, bir daha hatırladık ki bizim müsahibimiz Azeriyel komandasının baş məşqçisi Bülent Qarşılıoğlu idi. Bülent Qarşılıoğlu müsahibəsini izlədiniz. Hal-hazırda biz hələlik qısa fasilə veririk efirimizdə. Bir qədər sonra mükafatlandırma mərasimi ilə davam etdirəcəyik. Thank you.
güzellikle yeniden devam ettirdik reportajımızı. Azerbaycan Çempiyonatının mükafatlandırma merasimidir. Voleybolcu Azerbaycan Çempiyonatının galibler öz mükafatlarını indi alacaklar, tertif edilecekler mükafatlar. Akamativ, Azerri, Telekom ve Azerrail komandaları artık medalları da görsün, çempiyonatın medallarını. Lokomotiv komandasını alkışlarla karşılayın. Azerbaycan çempiyonatının Lokomotiv komandası voleybolcularını görsün. Layıkınca elde ettiler. Kanalda Akın Abdülazim olan sədəsi sözsüz ki, ciddi təsir etdi komandaya. Çempionluğa əsas namizəd idi. Kisili olan gözü ekranlarınızda. Və məşqçilər heyəti Carlo Parisin rəhbərliyi altında. Özgə Qırdar, Akın Abdülazim olan, Ülkət Kərim olan, Brenda Castillo, Aleksandra Trinceviç, Anit Havliçkova, Xana Kutura. Sonya Newcomb, Yaroslava Penkova, Lokomotivin heyəti belədir və Kisilova, Aksana Kisilova onu qeyd etdi. Yenidən gəlmədilər. Birbaşa fəxri kürsüyə yox. Telefon komandası arenaya dəvət olunur. Əvvəlcə telekomu çağırırlar. Azərbaycan çempionatında ciciye və gümüş medalların sahibi telekom komandası öz yerini tutur burada. Arenanın kürsüyündə. Bəli, hərə öz yerini tutmalıdır indi, medallar da tərtib edilməlidir. Telekom voleybolçularını çağırırlar indi. Biz hələlik medallar tərtib edilməyib. Aleksandra Krinçevici görsək ekranlarınızda. Serbiyalı voleybolçu, Lokomotivin. Və bu da birinci yerin medalıdır. Birinci yerə təqdim ediləcək medaldır. Azərbaycan Voleybol Federasiyasının vitse-prezidenti Faiq Qarayev təsdiq edəcək. Diqqət, təfri kürsüyə üçüncü yerin sahibi, üçüncü yerin sahibi dəvət edilir, Lokomotiv komandası dəvət olunur. Anet Avliçkova, Kapsan'da, Aksana Kisilova, Yana Azimova, Berit Kaufeld, Xana Kutura, Sonya Newcomb, Aleksandra Krinçevic, Yaroslava Penkova, Brenda Castillo, Ülker Kerimova, Özge Kırdar ve Akın Abdülazimova. Telekom'un heyeti. Ve çempiyon davet edilir. Telekom'un heyeti Anastasiya Baycu, Kristina Yagubova, Yezeva Semedova, Aleksandra Petrovic, Margarita Ezeva, Gabriela Koyeva, Maria Filipova, Anastasiya Bessonova, Ana Yulian Piliyeva, Alyona Ersanova, Kseni Ivanovic, Beyaz Aliyeva, Lucia Mkulsteynova ve Azerrail komandası. Vanna Buakaye,
Xenia Pasiak, Nelly Sabişvili, Adina Bayramova, Madison Kingdom, To Arnett, Jessica, Valeria Mehmedova, Natalia Valentin, Anastasia Muzika, Strashimira Filipova, Nutsala Tumkom, Tomkom, Fatih Diouf. O baş mersi biraz tersi oldu. Dikkat! Mükafatlandırma merasına başlayalım. Tebrik Hüsnü'ye 3. yerin sahipleri. Nəhayət ki, Fəxri Gözü ilə dəvət edirlər. Komanda üzvlərinə Azərbaycan Voleybol Federasiyasının məsul kişiləri Rəmzi Yusifov, Süleyman Nəbiyev və Şəfəq Kərimova təqdim edirlər. Azərbaycan voleybolunun veteranları. Oyunculara Azərbaycan Voleybol Federasiyası, Azərbaycan Çempionatının Təşkilat Komitəsinin bürünc medalları təqdim olunur. Həm voleybolçular, həm də məşqçilər korpusu mükafatlarını aldılar. Və indi növbə Telekom komanda. İkinci yerin sahibi, gümüş medalların sahibi Telekom komandası dəvət olunur. Mükafatları komanda üzvlərinə voleybol federasiyasının ikinci yer, gümüş medallar Telekom komandasına. Rafiq Rəsulov, Oktay Musayev. Rafiq Rəsulov, Oktay Musayev. Və Elmir Atakişeva təqdim edir mükafatları. Oyunculara Təşkilat Komitəsinin gümüş medalları təqdim olunur. ...2015-2016 iller voleybol üzrə Azərbaycan çempionatını... Və nəhayət ki, Azərbaycan çempionu dəvət edilir Fəxri Kürsiyə. Azərrel komandası ölkə çempionu indi onlara medal və kubok təqdim edəcək. Plakası da görürsünüz, Azərbaycan əskəri səninlə fəxr edirik Azərrel komandası tərəfindən. Mükafatlar indi təqdim ediləcək. Yəni, ölkə çempionu həm müntəzəm çempionatda birinci yer tutmuşdu. Hamıdan çox xal toplamışdı, həm də bax, playoff qarşılaşmalarında əvvəlcə Azər yolu məğlubiyyətə uğratdı 3-1 hesabı ilə. Sonra da 3-1 hesabı ilə. Finalda Telekomu məğlub etdi. Azərbaycan Voleybol Federasiyasının vitse-prezidenti Azərbaycan Voleybol Federasiyasının vitse-prezidenti Faik Qarayev təqdim edir. Mükafatları təqdim edir.
əvvəlcə medallar təqdim edilməlidir. Azərbaycanın şempionatı kuboku Azərbaycan komandasına təqdim oldu. Kubok verildi. Azərbaycan ilə oyunculara çeyrek medallar da təqdim edildi. Fəliyə və Allah Həsənova medalları təqdim edirlər. Ve konfetilər Azərreil komandasının tərəfinə, Azərbaycan çempionatının tərəfinə maraqlı bir çempionat izlədik. Ümid edirik ki, gələn çempionatımız da maraqlı olacaq. Hətta bundan Avropa çempionatı da keçiriləcək. Komandalarımızın Çempionlar Ligasında Avrupa Kuboklarda uğurla təmsil etməyi istəyirik. Hər ikisə sizinlə sağollaşırıq. Bir mövsüm ərzində sizinlə birlikdə oldu İdman Azərbaycan kanalı və növbəti yarışlarda, növbət turnirlərdə, növbət çempionatlarda görüşənə qədər. Bugünkü reportajımız Vali Əhmədov, aparıcısı Yavuş Əliyev. Sağ olun, növbəti görüşənə qədər. Başda Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin rəisi Cavid Qurbanov olmaqla bütün komanda özlərini təbrik edirik. Siz bu qələbələrə layiqsiz. Azəri fanları yerlərindədir. Üç rəngli bayraqlar əllərindədir. Təbrik üçün söz. Azərbaycan Voleybol Federasiyasının vitse prezidenti, Azərbaycan Respublikasının əməkdar bədən tərbiyəsi və idman xadimi Vaqif Əliyevə verilir. Əziz voleybolçular, əziz voleybol sevərlər, hörmətli tamaşaçılar. 2015-ci ilin noyabr ayında start götürmüş Azərbaycan voleybol çempionatı bu gün başa çatdı. Biz böyük fəxr hissi ilə qeyd etmək istərdik ki, Azərbaycan çempionatı Beynəlxalq Voleybol Federasiyasının, Avropa Voleybol Konfederasiyasının və Azərbaycan Voleybol Federasiyasının təsdiq etdiyi qaydalara uyğun olaraq ən yüksək səviyyədə təşkil olunub keçirilmişdir. Bunun üçün biz ilk növbədə Azərbaycan Respublikası Milli Olimpiya Komitəsinin prezidenti, dövlət başçımız Cənab İlham Əliyevə öz minnətdarlığımızı bildiririk. Bugün xoş bir günlərə təsadüf etmişdir. Azərbaycanın şanlı ordusu düşmən üzərində qələbələr çalmaqdadır. Və biz bu qələbələri böyük iftixar hissi ilə bugün bir daha istəyirik qeyd edək. Azərbaycan voleybolunun inkişafında bugün bizim klublarımızın istər ölkə çempionatında, İstərsə beynəlxalq yarışlarda qazandığı uğurlarda Azərbaycan Voleybol Federasiyasının rəyasət heyətinin üzvləri, onun sədri, hörmətli Ziya Məmmədovun böyük əməyi vardır. Biz buradan istərdik ki, Ziya Məmmədova öz təşəkkürümüzü bildirək və bundan sonraki çempionatların təşkilində də əməyini əsirgəməyəcəyinə inanaq. Və biz bir daha bizim çempionlar Azərreil komandasını, gümüş mükafatçılar Telekom və bürünz mükafatçılar Lokomotiv komandasının klublarının idmançılarını, məşqçilərini və rəhbərlərini bu qələbələr münasibətlə təbrik edir. Onlara qarşıdakı Avropa yarışlarında yüksək uğurlar, nəticələr arzulayırıq. Sağ olun. Voleybol üzere
2015-2016 iller mevsimi Azerbaycan Çempiyonatı bağlı elan olunur. Azerbaycan Respublikası'nın devlet himni seslenir. Bütün galipleri tebrik ederek sağ olun, yeni yarışlarda görüşene dek.